Balaca, ata tərəfini sevirsən yoxsa ana? Sən öl, ata tərəfimi desəm, anam ağzımı cırar. Atam dedi ki, Allahdan qorxan huzurlu, arvaddan qorxan xoşbəxt olar. Ona görə də ağıllı ol. Cəmaatın dostları milyonçulara oxşar. Bizim kuruğumuz da Suriya qaqqınlarına oxşar. Acından günorta dururuq. Nə oldu sənə? Mamam dünən şəklimi paylaşdı. Bugün pox kimi yerə dəydim. Yenə birinin it gözü dəydi, nəzərə gəldi. Niyə əsəbsən balaca? Millətin babası, dədəsi evlər, maşınlar, mülk buraxıb. Bizimki yeyib içib pox buraxıb. Bağış da borc. Daima o qədər dedilər. Vaxtında evlən, evlənmədi. İndi 35 yaşı var. Gözləyir kimsə filan kəsin qızının şəklini ona gətirsinlər. Buradan dayına nə sözün var? Dayı var yoxuna lənnət. Ancaq 50 boş dalı yaş gəzirsən elə. Sənə sözüm yoxdur dayı. Sən öl. Bu cəmaat özlərini elə göydən aparır ki, elə bil Astevenin gülləsini bunlar tikib, bəsdir tay. Qohumlarını çox istəyirsən. Sən öl. Bir dənə sevdiyim yoxdur, amma istəyirsən zəhləm gedənlər sayım. Ən qədər. Buradan qohumlara deyirəm, and ol Allaha, xırtdaya yığmısınız day məni. Nə qədər pul istəyərlər ha? Küp üstündə oturmamışam mən. Bu qohumlar var ha. Özü hər dəqiqə zəng edir. Adamın bir dəfə işi düşəndə yoxa çıxır. Hansı qohumlarını çox sevirsən? Sən öl, bacardığın gedir, qohumdan uzaq ol. Ayağının altın qazan. Hələ onlar olur. Dostuna nə sözün var? Atılası deyilsən atım, satılası deyilsən satım. İtdə olsan, qurtda olsan, yanımda tula əvəzi gəzdirirəm desən. Xalı oğlu yekə oğlansan. Arada vaxt elə görüşək, oturaq, dərdləşək, yeyəcək. Ay brat, düzdür, yaxşı oğlansan. Amma çox yox, biraz özünə hörmət eləsən, əla olar. Bu bibim var ha, elə bil radardır. Harda bir söhbət var, 50 metr uzaqdan bilir. Cəmaatın nənələrinə baxırsan, milyarderdir elə bil. Mənim nənələrim də məşğulluqdan verilən inəklərə oxşuyur. Cəmaatın əmisi qaz vurub qazan doldurur. Mənim əmim də sıçmır ki, acar. Balaca, dayını sevirsən yoxsa əməni? Vallahi ikisi də bir poxa yaramır.